Gördüyünüz kimi dərilən yaşıl tütün yarpaqları həm iridir, həm də keyfiyyətli. Bunun əsas səbəbi üstün xüsusiyyətlərə malik tütün növlərinin əkilməsidir. Ötən il Fransadan gətirilən tütün növü sınaqdan keçirilib və yaxşı nəticə əldə edilib. Bu ildə əkində yeni növdən istifadə edilib. Bu sene Brezilya'dan iki yeni növü sınak amacıyla getirdik. Buradaki amacımız mahsuldarlığı daha yukarı çekeceğimiz türleri denemek. Geçen sene aldığımız mahsuldarlık 10 ton civarındaydı. Bu sene ise hedefimiz bunu rakamı en az 14 tonlara çıkarmak. Bu da tabii ki farmerın refahı için bize çok iyi büyük fayda sağlayacaktır. Tütün sahələrinə düzgün agrotexniki xidmətin göstərilməsi hesabına ştillər yaxşı inkişaf edib. Bitkinin yetişmə fazasında çiçək qırma prosesinin aparılmasının da çox faydası olub. İl ərzində sahələrdə 2-3 dəfə çiçək qırma prosesi həyata keçirilir. Çiçəklər qırıldıqda yarpaqlar daha yaxşı inkişaf edir və torpağın enerjisi birbaşa yarpağa gedir. Çiçəyi bu şəkildə qırılır və yerinə orqanik bitkilərdən hazırlanmış dərmanlar vurulur ki, kənar filizlər inkişaf etməsin. Televizyon yıldızı. Tütünçülüyün inkişafı yönündə görülən işlər artıq öz bəhrəsini verir. Azərbaycan tütünü öz keyfiyyəti və orqanikliyi ilə dünya bazarında fərqlənməyə başlayıb. Alıcısı da artıb. Biz öncədən bunu xaricə göndəririk laborator analizlərinə və deyim sizə, xarici tütünlərdə nisbətən bizim bu tütündə orqanik tütün kimi qəbul olunur. Gün ərzində 40-50 ton yaş tütün tədarük edilərək qurutma məntəqəsinə gətirilir. Tütün burada mərhələli şəkildə qurudulur. Gördüyünüz kimi sahələrdən toplanan yaş tütün bu cür qurutma məntəqələrinə gətirilir. Və bu qurutma kameralarının hər birinin 8 ton məhsul gedir ki, bu məhsul bir həftə ərzində burada qurudulur və 8 ton məhsuldan cəmi 1 ton quru məhsul əldə edilir. Ötən il bölgədə tədarük edilən tütünün 500 tondan çoxu Bolqarıstan və Rusiya şirkətlərinə satılıb. Bu ildə Bolqarıstana quru tütün satışı artıq başlanılıb. İtaliya, Yaponiya, İngiltərə kimi ölkələrin şirkətləri ilə isə danışıqlar davam etdirilir. Nigar Davudova, Vüqar Mirzəyev, Röya Qarabağlı, AzTV xəbər.